Şəhərin ən böyük çılçıraq məkanı Elordayıq. Pərviz müəllim, xoş gördük Hər sizi. vaxtınız xeyir olsun Ülvi xanım. Sizi öz mağazamıza görməyimizə yenə şadıq. Tamaşaçılarımızı, dostlarımızı, müştərilərimizi hamısını salamlayırıq. Mağazamızın 3-cü mərtəbəsindəyik. Biz sizə bu 3-cü mərtəbədəki biri-birindən gözəl məhsullarımızdan istərdik ki, sizə söhbət açaq. Başlayardıq məsəl üçün bu gözəl kompozisiyadan çox gözəl modellərdir. Belə deyək de, indi hal-hazırda istənilən ev təmirlərində, qonaq otağı deyilən məsəl üçün məkanımızda stolun üstünə, yəni yemək masasının üstünə və yumşaq mebel olan zonaya ayrı-ayrı iki lüstra yəni nəzərdə tutulur və onlar üçün də divar üçün olan öz buraları nəzərdə tutulur. Yəni bu bir, belə deyək, biz göstərdiyimiz məhsullar hər bir müştəri üçün bir fikirdir, bir ideyadır ki, bəli, istənilən şəxs öz evində, məsəl üçün, qonaq otağında masaüstü belə bir gözəl çılçırağa sahiblənə bilər və eynilə də yumşaq mebel olan zonada da bu cürünə gözəl, yəni çılçıraqdan eynilə həmən modelin dairəvi formasından istifadə oluna bilər. 80 cm diametrindədir, masa üstüsü 1 metre 40 cm uzunluğundadır. Belə deyək de, əgər bir mənzilimiz 45-50 kvadratdan, yəni qonaq otağından söhbət gedir. 45-50 kvadratdan ibarətdirsə, Ülvi xanım, gözəl bir masa üstü belə bir çılçıraq asıb və onun yumşaq mebel olan zonasında da bu cürünə gözəl modeldən istifadə eləmək olar. Yox, elə bir məsəl üçün ola bilər ki, otaq olsun ki, 45 yox, 25-28 kvadratdır. Bəli, biz o müştəriləri də nəzərə alırıq. Eynilə həmən modelin görürsünüz, kiçik ölçüsü var, 60 cm diametrində və masa üstüsü 1.30-1.40 cm formasında. Bunlar bir-birlərini tamamlayırlar və çox gözəl də görsənirlər, çox maraqlı da görsənirlər. Ümumiyyətlə bir söz deyərdim, bu masa üstü, məsəl üçün, çılçıraqlardan söhbət açırıq, minimum 1 metre uzunluğunda olmalıdır ki, istənilən masanın ən azı 6 nəfərlikdirsə, yəni ən azı bir 1.40-1.50 masanın uzunluğu olacaq. O nöqteyi nəzərdən belə bir çılçıraqdan müştərilərimiz yararlana bilərlər. Ondan əlavə başqa bir modeli göstərə bilərəm. Fikir verirsiniz, bunlar da məsəl üçün buzlu şüşələrindəndir. Çox maraqlıdır və rəngarəngdir. Həm boz rəngdə və qızılı rəngdə və şəffaf rəngdə şüşələri var. Eynilə bəli bu modelin də yumru forması, məsəl üçün stol üstü, masa stolun üstü üçün qəşəng belə bu forması var. Və yenə söylədiyim kimi balaca bir kvadratura olan məsəl üçün otaq üçün də beləsini qoya bilərik. Və bir də görürsünüz ki, evin girişində, məsəl üçün evin girişi hol foye deyilən yerlə zalın arasında qapı olmur, açıqdır. Bu çılçıraqlar bir-birlərini görürlər deyə. O nöqteyi nəzərdən, yəni balaca hissəsini, balaca bir formasını, balaca olan modeli foye hol olan məsəl üçün koridor olan zonaya qoymaq olar və bəli iri formalarından da eynilə zalda, qonaq otağında istifadə etmək olar ki, bir-birlərini tamamlasınlar. Divar üçün bunların öz, görürsünüz, divardan vurulan buraları da var. 5 şamdan ibarətdir. İşıqlanmaları da gözəldir. Bizim bu mağazamızda, yəni mütəxəssislərimiz, satıcılarımız böyük bir, yəni belə deyək, təcrübəyə malikdirlər. Müştəri ola bilər sözsüz çılçıraqdan heç bir anlayışı olmasın. Yəni hər hərənin bir sahəsi var. Amma mağazaya girib bizim bu satıcılarımız, əməkdaşlarımızın vasitəsilə və istənilən onlara kömək və yardım göstərilir. Həmişə söylədiyimiz kimi çatdırılma, quraşdırılma bizim şirkətin öz hesabınadır. Özümüz gətiririk, pulsuz, təmənnasız, asırıq. Bir də görürsünüz müştəriyə bir yox, bir neçə lüstra lazım. Ümumiyyətlə bütün müştərilərə indirimlərimiz mövcuddur və bir yox, bir neçə yəni otaqlar üçün, alınan çılçıraqlar üçün, yəni müştərilər üçün endirimlərimiz də olunur və nəzərə də alırıq həmən müştəriləri. Söylədiyim kimi, ola bilər evdə hansısa model uyğun gəlməsin, dizayn uyğun olmasın, işıqlandırmasın. Sözsüz biz müştərinin evini görməmişik. Müştəri məsəl üçün biz sualımız olur, otağın kvadraturası neçə kvadratdır, hündürlüyü nə qədərdir? Bunlar hamısı şərtdir, qapıların ruçkaları şərtdir, evin dizaynı, evin interyeri mütləq şərtdir, yəni vacib olan amillərdən biridir. Qızılı işləmələrlə işlənilib, gümüşü işləmələrlə işlənilib və yaxud da ki, ağır bir klassik üslubdadır və yaxud da sırf modern üslubundadır. Yəni həmən bu üslublara uyğun da
Biz çılçıraqlarımızı təqdim edirik. İndi mağazamız özünüz bilirsiniz, böyükdür, 3 mərtəbəlidir. Yəni bir-birindən gözəl çılçıraqlarımız var. Mən də çalışacağım ki, hər verişimizdə, hər hansı bir xırda bir məsəl üçün zonada olan çılçıraqlarımızdan müştərilərimizə söhbət açım. Dedikləriniz o qədər zəngin görünür ki, yəni sanki deyirsiniz ki, məsələn, klassikaya uyğun təqdim edirik çılçıraqları və yaxud da ki, hər evin dizaynına uyğun tamaşaçılarımız bilsinlər ki, dizayn xidmətləri ödənişsizdir. Tamamilə doğrudur. Yəni ki, ödənişli deyil. Gəlin rahatçılıqla 50% endirimlər. Burada 20 manatdan başlayan qiymətlərlə çılçıraqlar var. Tamamilə doğru. Mən sizə bir qısa bir məlumat verim, Ülviyyə xanım. Müştəri adətən bir də görürsünüz, gəlir, bu belə möhtəşəm iri mağazaya girir. Seçim eləməkdə hətta biz təklif eləyirik. Çətinlik çəkir. Çünki göz qamaşır, o qədər çılçıraq görür, deyir, seçim eləməkdə çətinlik çəkir. O nöqtəyi nəzərdən bizim dizaynerlarımız var. Bu pulsuz, təmənnasızdır. İstənilən müştəri bundan yararlana bilər. Əgər bütün mənzil üçün çılçıraq axtarırsa və yaxud kimsə 2 mərtəbəli, 3 mərtəbəli həyət evi tikib, bir 15-20 ədəd çılçıraq lazımdır, divar üçün buralar lazımdır, spotlar lazımdır, divar işıqları, şəkil üstü işıqlar, kartinalar, ev üçün bu cür nə belə konsollar, stol stullar, dekorlar, krestolar. Biz, bəli, pulsuz təmənnasızdır. Müştərinin evinə gedilir, baxılır. Biz öz sözsüz fikirlərimizi müştəriyə söyləyirik. Sözsüz son sözü müştəri özü söylüyor. Yəni biz belə deyək də, kimisə məcbur eləmərik ki, bu model qəşəngdir, bunu al. Çünki o şəxs o mənzildə yaşayacaq, onun könlüyücə, onun ürəyicə, onun istəyi ilə olmalıdır. Yəni bu seçimlər. O nöqtəyi nəzərdə hər kəsin yəni zövqü də nəzərə alınır. Bu mütləq bilinməlidir, vacib olan amillərdən biridir. Məsəl üçün, bəndə qarşısında dayanmışıq, bu cür nə gözəl 2 ədəd, məsəl üçün, kreslo və jurnalin və üstündə dekor var. Bu özü bir, yəni deyirəm, bu bir hər bir müştəri üçün bir fikirdir. İstənilən evdə, koridorda mı deyək, yataq otağında mı deyək, hər hansı bir güşədə bu cür nə güşəni yaratmaq mümkündür. 2 ədəd kreslo qoyula bilər, 1 ədəd jurnalin üstünə bir dənə gözəl bir dekor və fikir versiniz, divardan da bu cür nə dekorativ nə bir dənə güzgü mü deyək, güzgü də qoyula bilər, şəkil də qoyula bilər, hər hansı bir dekor da qoyula bilər. Və kənarlarında da bəli, işıqlanma varsa, əgər xət çəkilibsə, 2 ədəd bura da qoymaq olar ki, bir-birlərini tamamlayırlar, yəni konsept şəklində biri-birindən gözəl görsənir. Ülviyyə xan, nə qədər ki, 3-cü mərtəbədəyik mən müştərilərimizə, yəni bu cür nə gözəl, biri-birindən gözəl, pilləkan qəfəsəsi üçün olan modellərdən də söhbət açmaq istəyərdim ki, bunlar özləri də bir müştərilər üçün fikirdir. Yəni, müştəri var bu saat evində oturub, axtarır ki, mən evimdə pilləkan arası üçün, pilləkan qəfəsəsi üçün hansı bir çılçıraq seçim və yaxud 2 mərtəbənin arası mərkəz orta boş olur, atrium deyilən yer olur. Atrium üçün nə seçə bilərəm? İstənilən ölçüdə, istənilən dizaynda bizim bu cürlə bir-birindən gözəl məhsullarımız var. Bunlar, bəli, bu hal-hazırda bu çılçırağımız 1 metre 50 santı diametrindədir. Uzunluğu 5 metre yarımdır. Haradasa bir 8-8 metre yarım olan hündürlüyü olan 2-3 mərtəbənin arası üçün möhtəşəm bir çılçıraqdır. Və ondan əlavə fikir verirsiniz, biraz daha müasir, daha modern üslubda belə bir forması da var. Bu da çox maraqlı görsənir, qəşən görsən. Bəli, tamamilə doğrudur. Bu çılçıraq 50%-dadır. Keçmiş qiyməti olub 9450 manat. Bunun diametri 1.60-ın 6 metreyədir. Hal-hazırda endirimə düşüb 4750 manata. Yəni nə deməkdir? Bu saat bu çılçırağı müştəri özü gedib zavoddan özü alsa belə, yəni onun gömrüyü ilə, onun rüsumu ilə, onun ödənişin evinə gəlib onun asılmağı ilə ondan yəni 2 dəfə baha gəlib çıxacaq. Hazır bizim mağazamıza girib bir stəkan çayımızı, kofemizi, yay aylarında səhərin suyumuzu içib bizim yenə söyləyirəm, mütəxəssislərin köməyi ilə, məsləhəti ilə, yəni istədiyi modeli, istənilən hündürlüyə uyğun olan modelləri təklif eləyə bilərik. Yenə söyləyirəm, son sözü müştəri özü deyir, öz zövqü ilə seçilir. Bizim də üzərimizə düşən çatdırılması, quraşdırılması, yenə söyləyirəm, pulsuz, təmanasızdır. Endirimlərimiz var, hal-hazırda, belə deyək, İlin 365 günü hər gün bizdə 50% kampaniyada olan çılçıraqlar var. Gələn ay elə olur ki, məsəl üçün həmən çılçıraqlar
başka bir çılçıraklar düşür 50% indirime. Yani bu kampanyadan müştərilərimizə söylüyorum, yararlanmaq lazımdır. Həqiqətən o məhsulu bir həftə bundan qabaq, köhnə qiyməti nədirsə, o müştəri o qiyməti almaq istəyirsə, gəlib görəcək ki, bəli, həmən bu saat, həmən çılçıraq 50% indirimdədir və onun cibinə də xeyir olacaq, belə deyək. Və həmən qalıq bulunan başqa pərdəsini mi deyim, meybini deyim, başqa bir problemlərini də həll eləyə bilər. Yəni, biz bu rahatçılığı müştərilərimiz üçün eləmişik, vətəndaşlarımız üçün eləmişik, doğma Azərbaycanımız üçün eləmişik. İstənilən biz istəyirik ki, lüstra satırıq, çılçıraq satırıq, hər evdə çıraq yansın, hamı xoşbəxt olsun və hamının evində Elorun çılçıraqları asılsın və Elora gəlsinlər, Elordan yararlansınlar, Elorun endirimlərindən, Elorun işçilərinin mütəxəssisliyindən, Elorun işçilərinin zövqündən və xidmətindən yararlansınlar. Mağazamız Həsən Əliyev ilə Cəlil Məmmədquluzadə küçələrinin kəsişməsində, Keçmiş İnqilab və Papani'nin kəşməsində 3 mərtəbəli lüstra mağazasıdır, Elor Elektrik. Digər mağazalarımız Sədərək Ticarət Mərkəzində də filialımız var. Yəni, onun da adı Elay gedir. Müştərilər onu da bilsin ki, o mağazanın da o rahatçılığı da eləmişik ki, müştərilər üçün adətən fikirləşirlər ki, bura şəhərdir, qiymətlər burada bahadır, əsla elə deyil. Yenə də söylürəm, həmən mağazamızda da çatdırılma, quraşdırılma pulsuzdur. Və eyni məhsullardır, yəni müştərilərimizə necə rahatdır, istəsələr o mağazamıza təşrif buyursunlar, istəsələr bu mağazamıza təşrif buyursunlar. Sizə də çox sağ ol deyirəm, minnətdaram, sağ olun ki, hər həftə, hər dəfə gəlirsiniz bu gözəlliklərdən bizim dostlarımıza, bizim tamaşaçılarımıza söhbət açırsınız. Biz də ürək dolu bu gözəlliklərdən istəyirik ki, hamı yararlansın. Əsas odur ki, bir dəfə gəlin, baxın, qiymətlərlə tanış olun, əmin olun ki, seçiminiz Elordan olacaq.